Hər vaxtınız xeyir olsun, ARB24-ün efirində gündəmdir. Hamımız bu haqda düşünürük. Görəsən necə olur ki, İrana məxsus yük avtomobilləri Rus sülh məramlılarının müvəqqəti nəzarət elədiyi ərazilərdən keçərək Xankəndinə hansısa yüklər aparırlar. Axı bir ay qabaq İrana nota verildi və narahatlığımız ifadə olundu. İyulun 11-dən avqustun 8-nə kimi 35 İran maşını Laçın dəhlizi vasitəsilə 70 dəfə giriş-çıxış eləmişdirsə, 11 avqustdan 10 sentyabr tarixinə kimi 58 avtomobil bizim icazəmiz olmadan ərazilərimizə yük daşıyıblar. Xüsusən də yanacaq və sürtkü yağlarından söhbət gedir. Dost, tərəfdaş, qonşu münasibətlərini hər zaman sadiq qalsaq da, nədənsə eyni münasibəti görə bilmirik. Yeri gəlmişkən, Azərbaycan Müdafiə Nazirliyi eyni məsələ ilə bağlı Rusiya Müdafiə Nazirliyi və Sülh Məramlı Qüvvələrin komandanlığına da məktub ünvanlayıb. Prosesləri diqqətlə izləyən və şərh edən Elxan Şahinoğlu ilə bu barədə daha ətraflı danışacağıq. Elxan bəy, xoş gəlmişsiniz studiyamıza. Mütəmadi olaraq eyni mövzunu fərqli aspektlərdən şərh edirik, çünki məsələ bitib tükənmir, nota veririk, bir aydan sonra eyni hallar təkrarlanır, eyni görüntülər yayılır. Fikir verirsinizsə, notadan sonra avtomobillərin sayı da çoxalır, giriş-çıxış eləyən avtomobillərdən söhbət gedir. Nə ad vermək olar buna? Yəni, bu nəticə çıxır ki, notanın bir faydası yoxdur. Nota verilməlidir əlbəttə ki, amma notanın faydası yoxdur, çünki notadan sonra adətən həmin dövlətlər siyasətdən bir qədər korrektə edərlər. Əgər tərəfdaşlıq davam etdirmək istəyirlərsə qonşu dövlətlər. Amma notadan sonra da yenidən separatçılara müəmmalı yüklər daşınırsa, biz bilmirik nə yüklər. Çünki Laçın dəhlizinə biz nəzarət etmirik. Avtomobillərə baxanda biz görə bilərik ki, neft məhsulları. Daha çox yanacaq məhsulları aparır. Amma Allah bilir, bəlkə yanacağın içində başqa məhsullar da ola bilər. Yəni, yanacağın içində, məsələn, narkotik də daşımaq olar çox asanlıqla. Yəni, bu baxımdan notaların bir faydası yoxdur. Nota verildi. Biz nota nəyə görə verdik? Xarici İşlər Naziri səfirə. Səfir Azərbaycanın narazılığını, tək hakimiyyətin deyil, siyasi qüvvələrin, cəmiyyətin narazılığını İran hakimiyyətinə bildirsin və İran hakimiyyəti bir qərar versin, siyasətin korrekt edir. Çünki sözdə Azərbaycan ərazi bütövlüyünü dəstəklədiyini vurğular. Hələ bir az da o tərəfə gedərək, keçmiş İran prezidenti, indiki prezidenti Azərbaycanın qələbə münasibəti ilə təbrik etmişlər Qarabağ müharibəsində. Bu dediyin nədir, əməlin nədir? Yəni, biz bu fərqləri görürük. Nota, deməli, belə deyirdim, nəticə vermədim. Nə edə bilərik bu şəraitdə? Mən onu çox düşünürəm bu iki gündə ki, bunun qarşına alaq. Əslində, bu təxribatlar tək İrandan bizə ünvanlanmır. Rusiyadan da təxribatlarla biz üzrəyik. Rusiya hərbçilərinin bayraq qaldırmaları, Laçın dəhlizində hərbi təlimlər keçirməsi, sülh məramda təlimimi keçir? Adını da qoyurlar ki, pilot tutuş aparatlarına qarşı. Sosial məsələlərlə məşğul olması ki, bu onların səlahiyyətlərinə dahil deyil. Üstə gəldə saytda dırnağısı Dağlıq Qarabağ Respublikası yayması. Yəni, Rusiyadan da biz bu təxribatdan üzləşirik. Üstə gəldə dünən məsəl üçün Erməni separatçılarının keçmiş lideri, Ermənistanın keçmiş prezidenti Koçaryanı yenə Moskvaya dəvət ediblər. Yəni, mənasız bir dəvət, çünki Rusiya parlament seçkilərini hazırlaşır. Yəni, parlament seçkilərinə gedən bir ölkə separatçıların keçmiş liderini niyə Moskvaya dəvət etsin? Yəni, Moskvadan da təxribatlar var, çox dəyərsib ki, Tehrandan da bu cür təxribat üzrə. Nə edə bilərik? Əsas sual bizim üçün bu ola bilər. Məsələn, Rusiyanın təxribatına üzrəşəndə, Laçında o hərbçilər təlim keçəndə biz tutarlı cavab verdik. Nə etdik? Qardaş Türkiyə ilə birgə Laçında biz İki tərəfli təlimlər, ortaq təlimlər keçdik. Bu ilk dəfə idi ki, Qarabağda biz Türkiyə ilə bir gəlib təlimlər keçdik. Bu hələ Ermənistana mesaj idi, həm Rusiyaya mesaj idi, həm də erməni separatçıya mesaj idi. İrana da ciddi mesajımız olur. Birincisi, ondan başlayaq ki, müxtəlif dövlətlərlə münasibətlərdə bir neçə səviyyə var. Qonşuluq münasibətləri, tərəfdaşlıq münasibətləri, strateji tərəfdaşlıq münasibətləri və strateji müttəfiq. Məsələn, Türkiyə və Pakistan Azərbaycanın strateji müttəfiqləridir. Biz deyirdik ki, uzun illər və rəsmi səviyyədə də səslənirdik ki, Rusiya və İran ünvana da bəzən tərəfdaş sözü işlədirik. Amma bu cür təxribatları görəndən sonra nə Rusiyanın ünvanı, nə də İran ünvanı biz tərəfdaş deyə bilmərik. Qonşuluq səviyyəsinə indirməli. Bu da bizim İrana və Rusiyaya mesaj olacaq ki, sizin davamlı təxribatınız ona gətirib çıxartdı ki, biz sizin statusunuzu özümüz üçün azaltdıq, qonşuluq səviyyəsinə gəlir. Bu birinci addımız olmalıdır. İkinci addım bizim ortaq layihələr var İranla. Biz bu layihələrə görünür yenidən baxmalıyıq. Bu da bizim Tehrana ciddi mesajımız olacaq. Çünki Tehran özü, İran özü sanksiyalarla üzrədir.
Amerikanın, Avropanın sanksiya üzrədir. Belə sanksiyalar üzrə qalan dövlət Azərbaycanla münasibətləri genişləndirmək əvəzinə separatçılara dəstək verirsə, biz də yenidən baxmalıyıq ortaq layihələrə. Bu da bizim növbəti mesajımız. Üçüncü mesajımızsa, biz müəyyənləşdirməliyik bu nəqliyyat vasitələri hansı şirkətlərə məxsusdur? Dövlət şirkətinə məxsusdur İranda, yoxsa özəl şirkətlər? Müəyyənləşdirəndən sonra həmin şirkətlərə qarşı və onların rəhbərlərinə qarşı sanksiyalar tətbiq etməli, onların Azərbaycana girişini qadağa qoymalı. Amma bütün bunların fövqündə atacağımız daha bir ciddi addım var. Əgər bütün bu problemlərdən biz qurtulmaq istəyiriksə, bu cür halların qarşısını almaq istəyir, demək, Laçın dəhlizinə biz nəzarət etməliyik, enində və sonunda. Yəni, bunu biz nəzarət etməsək, çox təəssüf ki, bu cür qanunsuz hallar çox təəssüf davam edəcək. Bir məsələyə də toxunmaq istəyərdim. Əslində, İranın burada səfiri var, İranın dini liderinin təmsilçisi var ki, Şuşaya da səfər etmişdi. Azərbaycanın ünvanı da o xoş sözlər demiş, Ocaq Nicat, mən nəzərdə tuturam. Qafqaz Müslümanları İdarəsinin liderinə Şuşaya getmişdilər. Qafqaz Müslümanları İdarəsinin rəhbərində bir İranın ünvanına bir xoş mesajlar vardı. Bəndə həmin iki lider ki, o Şuşada bu xoş mesajları vermişlər, aydınlaşdırsınlar bu nə əməldir. Həmin o Qafqaz Müslümanları İdarəsinin rəhbərliyi, həmin o dini liderin Bakıdakı təmsilçisi Ocaq Nicad. Yəni özləri onunla axı, məsələn, İranın Bakıdakı dini liderin nümayəndəsi və səfiri də anlamalıdır ki, bu münasibətlərə çox böyük zərbə vurur. Əgər istəmirlərsə problem dərinləşsin, Tehranı anlatsınlar. Anlatsınlar, bu iki tərəfli münasibətlər çox ciddi zərbələr vurur. Və cəmiyyətdə, Azərbaycan cəmiyyətdə çox böyük etiraza səbəb olur. Elxan müəllim, biz kənardan özümüzə baxanda görürük ki, Azərbaycan bu regionda ən güclü ölkələrdən biridir, ən müasir ölkələrdən biridir. Nəqliyyat dəhlizləri hamısı buradan keçir, burada kəsişir. Yəni, biz müasir bir dövlətik, güclü bir dövlətik. Mən sizdən bir sualın cavabını öyrənmək istəyərdim. Yaxşı, bəlkə humanitar yardım göstərmək istəyirlər filan, bizdən niyə icazə almırlar, bu başqa bir sualdır. Amma nədir burada erməni sevgisi, nədən qaynaqlanır? Elə başqa dediyimiz sual, elə əsas sual odur. Yəni, əgər sən tutaq ki, Qarabağa yardım göndərmək istəyirsən, yardım göndərmək istəyirsən, lap elə enerji göndərməsə, benzin göndərməsə, çünki indi o Qarabağda yaşayanlar nəqliyyatdan istifadə edir, benzinə yanacağa ehtiyacı var. Yəni, biz buna etiraz etmirik. Amma Qarabağ Azərbaycan ərazisidir, müharibədə də biz bunu sübut edir. Bizlə razılaşdırılmalıdır. Yəni, İran və yaxud bu şirkətlər Azərbaycana müraciət etməlidir ki, biz istəyirik Qarabağa, belə deyək də, hansı yanacaq məhsulları daşıyır. Bizlə bir müqavilə imzalanır, o bu çərçivədə həll olunur. Amma bunu etmirlər. Bunu etmirlər, üstə gəldə çox təəssüf ki, Laçın dəhlizindəki rusiyalı bu hərbçilər buna şərait yaradırlar. Onlar da soruşmurlar ki, bu nədir, niyə gedir? Bilmiyorum, siz baxdınız diqqətlə yoxsa yox. Mən videolara diqqətlə baxdım. O kiçik avtomobillərin hamısının sürücüləri yoxlanılır, sənədlər falan. İndi ən azı videodan elə görsənir. Amma bu hansı ki, hərəkət edən avtomobillər yoxdur. Gəlib rahat keçirlər, heç onlara deyən yoxdur, hara gedirsən. Bu deməkdir ki, həqiqətən bu təxribatdır. İran avtomobili erməni nömrəsi ilə. Yəni, əslində, sərhədi keçirsə və tutaq ki, biz hələ sərhəddə nəzarət etmiriz. Orada Rusiyanın postları var. Heç olmazsa maşını saxlamalıdır. Baxma, kağız göstərməlidirlər ona. Normalda belə olmalıdır. Bütün bunlar edilmir və İran mövzusuna qayıtdıqda, əslində, mən hesab edirəm ki, İran açıq danışaq demokratik ölkə deyil, avtoritar üsullarla idarə olunur. İran prezidentinin, vali dinli liderin bir sözü kifayətdir ki, bu proses dayansın, bu qanunsuzluq dayansın. İran ali dinli lideri də, İran prezidenti də, yeni prezident, Azərbaycan ərazi bütünü dəstəkləyən bəyanatlar veriblər müxtəlif vaxtlar. Bircə kəlmə desələr, bu proses dayanar. Demək ki, Tehranın belə bir təlimatı yoxdur ki, tapşırığı yoxdur ki, bu qanunsuzluqlar davam edir. Amma biz özümüz bu şirkətləri müəyyənləşdirməliyik. Ki, bu hansı şirkətlərdir, rəhbərləri kimdir, onlar haqqında bəlkə də cinayət işi açmalıyıq. O özü də çətin bir məsələdir. Niyə? Məsələn, maşın nömrələrini dəyişirlər. Məsələn, biz Lapşini, o bir xatirinizdədir, rusiyalı bloger var idi, ikili üçlü vətəndaşlığı da var idi. Biz onu Belarusdan tutduq, gətirdik. Ki, sən icazəsiz Qarabağa daxil olmuşsan. Bu sürücülərin də Lapşindən fərqi yoxdur ki. Bunlar da qanunsuz daxil olurlar da. Yəni, bu sürücülər bilmirlərmi ki, Ermənistanla Azərbaycan arasında sərhəd var. Və çox təəssüf ki, bu sürücülərin arasında bizim
İranda yaşayan soydaşlarımız da var. Çünkü mən videolara baxdım, Azərbaycan dilində danışırlar. Yəni pul hər şeyin fövqündə dayanmamalıdır. Ola bilsin İranda düşünürlər ki, bu ticarətdir. Burada problem gömülə. Bilirsiniz mən nəyə bənzədirəm bunu, Rəhman bəy? Şuşa işğal altında olanda İranın bir neçə şirkəti gəlib erməni separatçılarla anlaşaraq Şuşa məscidini təmir edirlər. O zaman da bizim etirazlar xatırlayın. Aha. Mən bilmirəm sizin efirdən bunu demişəm ya yox. Bir neçə il öncə ki Bakıda qoşulmayanlar hərəkatının Xarici İşlər Nazirinin bir toplantısı keçirilirdi. İranın keçmiş naziri də, Zərifi də iştirak edirdi. Bəs sonra ekspertlərlə Bakıda bir görüş oldu. Mən də o görüşdə iştirak edim. Qapalı bir görüş idi. O zaman mən ona sual verəndə ki, bəs bu Şuşada məscid bərpa olunur. Ya cavab elə cavablar verir ki, sanki burada anormal bir şey yoxdur. Məsciddir də, deyir bərpa edirik də. Nə var ki burada? Yəni Azərbaycan ərazisi bir, qanunsuz keçid iki. Üçüncü Azərbaycanlıların, müsəlmanların qovulduğu bir məkanda sən məscidi kimin üçün bərpa edirsən? Mənə elə gəlir ki, İrandakı bəziləri buna da bu sadə baxa bilərlər ki, nədir bu? Maşınlar da benzin daşıyır, avtomobillər işləməlidir. Yəni bizlə razılaşdırar. Nə təsəvvür edin Rəhman bəy? Torpaqlarımız 27-28 ildir işğal altındadır. Görün nələr daşıyır. Altındaydı bəli. Və yaxud Ağdamı biz gördük də vəziyyətini. Məsələn Ağdamın və yaxud Füzulinin dağıdılan evlərin daşları hardadır? Onlar da qonşu ölkələrə satılıb. Qonşu deyəndə konkret konkret İrana satılır. Nəsə dəyiş mal veriblər, mal alıblar. Yəni əgər biz cəmi 9 ayda bu qədər qanunsuzluqlarla üzləşdiksə və bunları hamısını qeydiyyata aldıqsa, görün 27 ildə nələr daşıyıblar Qarabağa və nələri Qarabağdan daşıyıblar. Hələ bu özü də araşdırılmalı bir mövzudur. Deməli, notada göndərmişik, sonra Rusiya sülh məramlılarına məktublar da ünvanlamışıq Müdafiə Nazirliyi səviyyəsində, hətta Rusiya Müdafiə Nazirliyinə də bu müraciətlər olub. İndi bu cür proseslər nə vaxta qədər davam edəcək? Biz bunları aşkarladıq, səhərsi gün nota verdik. Birinci, mən hesab edirəm ki, qədər? Müdafiə Nazirinin bəyanatı daha öncə verilməlidir. Birinci hadisə qeydə alınandan sonra. Mən biraz gecikmiş hesab edirəm. Üstəyə də orada bir cümlə ilə mən də razı deyiləm. Yəni, xahiş edirik ki, Rusiyalı hərbçilərdən bu məsələ qanunsuzluğa son qoysun. Yəni, söhbət bizim ərazidən gedir. Bir tələb etməliyik, şərt qoymalıyıq. Əgər, bəli, bu məktubdan sonra da bu qanunsuzluqlar davam edərsə, biz yenə də deyirəm, ola bilsin siyasətimizi korrekt etməliyik və Laçın dəhlizi haqqında ciddi düşünməliyik. Əgər Laçın dəhlizini nəzarətə götürənmiriksə müəyyən şərtlərə görə, Şuşa istiqamətində bizim hansısa bir postlarımız var. Məsələn, necə ki, Gorus-Qafan yolunda biz post yaratdıq və istənilən oranı yenə də qapada bilərik və bu maşınlar oradan keçəməyəcək. Bunu öz ərazimizdə edə bilərik və etməliyik. Laçında edə bilmiriksə hələlik müəyyən mövcud duruma görə. Amma bu maşından bir axı sonra Şuşanın ətrafından keçirlər. Yol oradan keçir. Alternativ yollar yoxdur. O istiqamətdə biz postlar qurmalıyıq ki, bunları biz yoxlaya bilək ki, bu nədir? Əgər bizim harca bir yoxlanış postlarımız olsa, yəni belə yanlışlıqlara yol verə bilərlər. Artıq çünki məsələn bunların bir hissəsini biz geri qaytarsa ya daha son hansısa bir qanunsuzluğumuz qarşısını ala biləcək. Ya bunlar maneəsiz keçir deyə biz problem həll olunur. İndi bizim düzdür, Müdafiə Nazirinin məktubu var, Rusiya Müdafiə Nazirinin. Mən inanmıram ki, Rusiya Müdafiə Nazirinin buna bir müsbət bir yanaşma ortaya qoyur. Bir nazirlik ki, özünə bağlı saytda Dağlıq Qarabağ adına Respublikasından istifadə edir, bu prosesin də çox təəssüf ki, qarşılığını almayacaq. Biz kəskin addımlar atmaq. Düzdür, bəziləri belə bir fikirdə ortaya qoyur ki, mən sosial şəbəkələrdə də müzakirələr gedir, mənlə də polemika aparırlar bir qrup ki, Rusiya və İran böyük dövlətlərdir. Biz onlara hansı şərtləri diktə edə bilərik? Yaxşı, bu yanaşmanı da mən doğru hesab etmirəm. Yəni, Rusiya və İranla dirəşə bilmiriksə, bu deməkdir ki, biz öz milli və təhlükəsiz maraqlarımızdan geri mi addım atmalıyıq? Yəni, buna seyirci mi qalmalıyıq? Və yaxud Rusiyalı hərbçilərin təxribatlarına seyirci mi qalmalıyıq? Yox, öz fikrimizi, mövqeyimizi bildirməliyik. Yəni, Türkiyə ilə ittifaqımız var. Türkiyə, Azərbaycan, Pakistan hərbi təlimlərə başlayıb. Yəni, müxtəlif imkanlarımız var ki, biz İrana və Rusiya anladaq ki, onlar Azərbaycana qarşı yanlış siyasət yürüdürlər. Azərbaycan ərazi bütövlüyü ilə hesablaşmaq lazımdır. Əgər Rusiya prezidenti sözdə Qarabağı Azərbaycan ərazisi sayırsa, biz elə etməliyik ki, əməldə də buna riayət etsin. Eyni sözlər İran rəsmilərinə də aiddir. Əgər İran rəsmiləri, İran ali dini lideri sözdə Qarabağ Azərbaycan ərazisi sayırlarsa, sözdə
müharibədə qələbə nasib bizi təbrik edirlərsə, deməli çalışmalıyıq ki, bunu əməldə də riayət etsinlər. İndi alətlərimizi işə salanda nəticə vermirsə, deməli başqa alətlər işə salmalı. Məsələn, nota açıq deyək, faydası olmaz. Yaxşı, alternativlər nələrdir? Başqa alətlər. Dedim, alternativləri saydım mən, yenə təkrar. Ciddi addımlar atmalıyıq. İranla münasibətlərə yenidən baxmalıyıq. Tərəfdaşlıq münasibətlərini aşağı səviyyəyə endirməliyik. Müxtəlif ortaq layihələr var ki, onlar da yenidən baxıla bilər. Məsələn, İran bəzi şirkətləri və ya İran tərəfi deyir ki, biz Qarabağda bərpa işlərində iştirak etmək istəyərdik. Ya bu hadisədən sonra o məsələyə baxmaq müsbət yanaşma gülməlidir əslində. Bir tərəfdən bir qrup sənə şirkətin separatçılara benzin daşıyacaq, o biri şirkətdən də gəlib tutar ki, Qarabağda biz tərəfdə nəsə tikintidə mi iştirak edəcək? Bu qanunsuzluqlara son qoyun, son qoyun. Ondan sonra bəli, İran şirkətlərinin Qarabağda təmir işlərinə baxılması kontraktlarda biz yer verə bilərik. Amma bu cür təxribatlardan sonra biz İran şirkətlərinə stop qoymalıyıq. Onların Qarabağda hər hansı bir çalışmasına izin verməməliyik. Düzdür, bu onlarda belə deyək də, kəskin reaksiya doğuracaq ki, hətta uzaq ölkələrdən, onların düşməni sayılan İsraildən belə şirkətlər gəlir, Qarabağda təmir işlərində iştirak edir. Amma İsraili bəyənməyə bilərsiniz. Yəni, İsrail Azərbaycan ərazi bütövünə hörmətlə yanaşır. Müharibədə bizə real dəstək verdi, silah satdı. Yəni, İsrailin şirkətləri gəlibsə bizim sərhədlərimizi pozub separatçılara nəsə daşımırlar. Biz niyə İsraillə münasibətləri sizə görə pozmalıyıq? Yəni, siz də istəyirsiniz ki, tərəfdaşlıq olsun, qonşuluq münasibəti, bu cür təxribatlara son qoyur, amma çox təəssüf ki, yəni, bu cür proseslər davam edir. Siz özünüz də statistikanı dediniz. Nota verilib, notadan sonra yüklənin sayı daha da artıb. Əksi olmaqdan, azalmaqdan və ya heç olmamaqdansa, bu da əslində bizə bir xoş olmayan mesaj. 35-dən 58-ə qalxır. Bu da bizə xoş olmayan mesaj ki, demək istəyirlər ki, sizin notaları biz qulaq ardına vururuz. Elxan bəy, mən bir məsələni sizinlə müzakirə etmək istəyərdim. Laçın dəhlizində fəaliyyət göstərən, xidmət edən Rus sülh məramlıları var. Hansısa formada mümkündürmü ki, orada azərbaycanlı hərbçilər də xidmət eləsin ruslarla bir yerdə? Elə bizim əsas hədəfimiz bu olmaq. Onun bir mexanizmini fikirləşməliyik. Yəni, 10 noyabr anlaşması var. 10 noyabr 4 maddəsi var. Biz sizinlə burada keçənlə də bunu xeyli müzakirə etdik. O maddələrdən birinə zidd olmadan bizim sərhədçilər Laçın dəhlizində yerləşdirilə bilər. Qoy rusların da postları olsun, rus sərhədçilərində. Amma Azərbaycan sərhədində normalda elə olmalıdır. Yəni, istənilən dövlət öz sərhədini özü qorunmalıdır. İndi bir dənə balaca dəhliz var ki, Qarabağda gediş-gəliş təmin olunur. Biz durub o gediş-gəlişi, belə deyə də, qapını bağlamayacaq. Amma yoxlayacaq. Yəni, biz o demək deyək ki, məsələn, bu əgər benzin daşınırsa, bizim orada sərhəd və kömürlük xidməti olsa, biz bunlara dayandıracaq. Müvafiq sənədləri qaydasında olsa, Bakı ilə razılaşma olsa, bəli, bu yüklər daşına bilər ki, Qarabağda yaşayan o sivil ermənilər maşınlarına benzin alabilirsiniz. Amma bizim heç təminatımız yoxdur. Bəlkə elə bu benzinlə tanklar enerji və yaxud dizel yanacağı lazımdır onlar üçün, hərbi texnika üçün onlar. Biz heç onu da bilmirik. Çünki Qarabağdakı erməni separatçılar da çox təhsil olunmur. Yəni, Rusiya üzərinə düşən etmədi və etmir. Əsas nə idi, əsas maddələrdən biri? Qarabağdakı separatçılar təhsil olunmalı, bölgədən çıxarılmalı. Bunu təmin etməyib. Bunu təmin etməyibsə, biz niyə 10 noyabr bəyanatına, belə deyə də, hər maddəsinə riayət etməyib? Bizim də öz şərtlərimiz olur. Əgər Laçın dəhlizində postlar qura bilmiriksə, buna çətinlikləri varsa, amma Şuşa tərəfdən bu postları qura bilərik biz. Bu bir. İkincisi də belə bəlli oldu ki, Rusiya tərəfi, erməni tərəfi də Rusiya sülh məramlarına bir status istəyir. Status istəyir. Yəni, status da. Biz onlara status verənməyik. Bizim də tələb. Sülməramlara? Bəli, bəli. Bu necə olur? O qeyri-müəyyən qalmalıdır. O status nə anlayışdır? Nə anlama, yəni öz hüquqları olacaq. Sülməramlara? Bəli, bəli. Buna biz gedəmək. Düzdür, bizim şərtlər də onlara xatırladılıb. Nədir o şərtlər? Separatçılar təhsil olunmalıdır. Laçın dəhlizində bizim postlar olmalıdır. Və bütün qərarlar Azərbaycan hakimiyyətinə razılaşdırılmalıdır. Bunu da Rusiya tərəfi razılaşmayıbsa, biz o hərbçilərə status verəmək. Amma bizim hədəfimiz nə olmalıdır? Biz Laçın dəhlizini nəzarətə götürməliyik bütün hallarda, bu bir. İkincisi də elə etməliyik ki, indi bir ildə arxada qaldı artıq, 5 illik müddətdir də. 4 ildən sonra Rusiyalı hərbçilər buranı tərk etsinlər. Düzdür, məsələn, keçmiş komandanlar Dağıstana qayıdıb, orada çıxışında qeyd edib ki, biz hələ uzun müddət qalacaq Rüstəm Muradov. Ona kim bu səlahiyyəti verib, o da çox maraqlıdır. Üstə gəldi, növbəti komandanı da birinci Bakıya gəlmək əvəzinə birinci İrəvana gedib. Yəni, Qarabağ Azərbaycan ərazisidir, sən bunu birinci Bakıda müzakirə etmədi. Ermənistanla nəyə müzakirə etməyə getmirsən sən?
Orada da hansısa mesajı vermək istəyə bilərlər. Yəqin ki, o davranışı. İranla çox təəssüf ki, Tehranla Moskvanın mesajları oxşardı. İkisi də separatçılara dəstək mövqeyindən çıxırlar. Sözdə hər ikisi, yenə təkrar edirəm, rəsmi səviyyədə Azərbaycan ərazi bütövlüyünə hörmət etdiyini vurğulurlar. Sözdə Qarabağ Azərbaycan ərazisi sayılır, amma əməldə separatçılar hər iki tərəfdən dəstəyə davam edir. Problem ermənilərə təzyiq yoxdur konkret. Ermənilər heç təzyiq. Bəlkə də məsələn mən bir fikir bu günlərdə yazmışdım. Bəlkə də Paşinyan daxilən Azərbaycan və Türkiyə ilə münasibətlərini normallaşdırmaq istəyir. Amma buna görünür mane olan əsas güclər məndə xaricdədir. Belə güclər Moskvada da var, indi görünür Tehranda da var ki, sülh olmasın bölgədə Ermənistan və Azərbaycana təsir imkanları olsun. Yəni hansı alətlərlə buna məcbur edirlər Paşinyanı? Həm daxili müxalifətinə, məsələn, Koçaryanı niyə Moskvaya dəvət ediblər? Yəni nə mənası var ki, Koçaryanı Rusiya parlament seçkilərinə hazırlaşarkən Dövlət Dumasına Koçaryanı sən çağırsan Moskva? Bu Paşinyana təzyiq eləməkdir. Koçaryan da sülh istəməyən bir separatçıdır. Bunun özü artıq sülhə təzyiq alətlərindən biri. Və ya bu indi müzakirə etmədiyimiz məsələ. Bu da İranın təzyiq alətlərindən biridir ki, separatçılara benzin daşır və bunlar hərbi texnika üçün istifadə olunursa, bu daşınmasa, məsəl üçün Rusiyanın Qarabağ belə deyək, yanacaq göndərməsi biraz problematikdir. Sərhədi də yoxdur, amma İranın belə bir imkanı var. Yəni vaxtilə ermənilər özləri də deyirlər, ermənilərin liderləri. Əgər İran sərhədini açıq qoymasaydı, onlar Azərbaycan torpaqlarını işğal edə bilməzdi. Çox təəssüf ki, bu siyasət 30 ildə İranın bu istiqamətdə siyasətində dəyişən heç nə yoxdur. İran prezidentləri dəyişir. Belə deyək, mühafizəkar gedir, liberal gəlir. Liberal gəlir, mühafizəkar gedir. Amma Azərbaycana münasibət, Qarabağ münasibət dəyişmir. Hamısı Azərbaycana tərəfdaşlıqdan danışırlar, əməkdaşlıqdan danışırlar. Amma bu 30 ildə elə Şuşanın özünü götürün, 92-ci ildə necə işğal olundu? Ermənilər işğalı genişləndirirlər. İran dedi ki, mən vasitəçi olum. Tehranda Azərbaycan və Ermənistan o zamankı liderlərini topladı. Azərbaycanın o zamankı rəhbəri imza atdı. Sabahsı Şuşa işğal oldu. Yaxşı, tutaq ki, erməni separatçıları o anlaşmanı belə deyə də cırıb atdılar. Bəs Tehrana nə gəlib ki, həmin o Ermənistanı anlatmayasa, sən mənim imicimə zərbə vurdun. Mən liderləri Tehranda topladım, sən sabahsı Şuşanı işğal etdin. Bunun da cavabını indiyənə qədər biz İrandan eşitməmişik. Ki, sən yığdın bizi Tehrana, ki, sülh yoluna məsələləri həll edək. Amma sabahsı separatçılar sən bu anlaşmamı cıraraq, Şuşanı işğal və həmin separatçılarla sən bugün də əməkdaşlıq edirsən. Problem ondadır. İlham əlim, təşəkkür edirik sizə studiyamıza gəldiyinizə görə. Düzdür, bəlkə də oturub saatlarla müzakirə eləmək olar bunu. Çünki danışdıqca yeni detallar çıxır ortaya. Amma təəssüflər olsun ki, biz əsas detallarını uğramağa çalışırız. Şeytan da detallarda gizlənir. Çox sağ olun, minnətdarıq sizə studiyamıza gəldiyinizə görə. Belə gündəmi yekunlaşdırmaq istəyirik. İrana məxsus olan yük avtomobilləri Azərbaycan ərazisinə daxil olur. Qarabağdan söhbət gedir və müxtəlif yüklər daşınır. Düzdür, ilkin baxışdan yanacağı oxşuyur, sürtkü yağlarını oxşuyur. Elxan müəllim də vurğuladı ki, biz görüntüdən görə bilərik yanacaq daşıyırlar, amma bəlkə onun içində başqa yüklər var. Bax, bu məsələləri müzakirə etdiyi Azərbaycan tərəfi bir ay qabaq nota vermişdi İrana, görünür bunun heç bir əhəmiyyəti olmadı. Əksinə, Qarabağa, Xankəndinə gedən maşınların, İrana məxsus avtomobillərin sayında bir artım müşahidə olundu. İstənilən halda İlxan Şahinoğlu da fikirlərini səsləndirdi və müxtəlif variantları dedi. Onlara necə təzyiq göstərmək olar, onları bu məsələdən necə çəkindirmək olar. Və salam, bizim missiyamız bugünlük burada yekunlaşır. Növbəti gündəmlərdə görüşəcəyik.